Bu gün insanları düşündürən ən aktual mövzulardan biri də axirət mövzusudur. Bu mövzu haqqında danışmaq üçün bu axırın əvvəlini, başlanğıcını bilmək vacibdir. Çünki istənilən bir nəticənin səbəbi olmalıdır. Başlanğıc və səbəb isə çox dərin kainat elmi ilə bağlıdır ki, qədimdə bu müdriklik elmi sofi elmi kimi məlum idi və sonralar sufi elmi adlanmağa başladı. Müəllifi olduğum Batini Quran kitabında mən bu müdriklik elminin ilkin materiyanın qanunları əsasında olmasını və onun mahiyyətini tam şəkildə açıb göstərmişəm. Deməli, dünyanın sonunu bilmək üçün insanda onun yaranışı haqqında təsəvvür olmalıdır. Ən qədim inama görə yer qayaya söykənmiş mələyin çiynində durur. Qayanı isə üzən balığın üstündə dayanan öküz daşıyır. Hədislərin birində bu mənada deyilir: torpaq öküzün buynuzunda, öküz balıqda, balıq suda, su havada, hava isə nəmlikdə dayanır və nəmlikdə bilənlərin biliyi hüdudlanır. Bu o deməkdir ki, ən qədim dövrlərdə yer, torpaq dedikdə yaşadığımız bu dünya yox, başqa dünya nəzərdə tutulmuşdur və biz bu haqda demək olar ki, heç nə bilmirik. Qədim Misir mənbələrində dünya dedikdə Misir fironu Amonun göydə yaratdığı Atum Allahının bədənində yerləşən qeyb aləminin nəzərdə tutulur. Mətnlərə görə qədim Misirin Ra Amon Allahı qurban və magiya vasitəsilə yer kürəsini əhatə edən və hər şeyi özünə daxil etmiş Atum Allahını yaradır. Tövratda hər şeyi əhatə edən kosmik Atum Allahının yaradılması, dünyanın 7 günə yaradılması kimi qeyd olunur. Kniga Gora ili Raşifrovka Toru adlı kitabımda mən faktlarla göstərmişəm ki, dünyanı 6 günə yaradan və 7-ci gün dincələn Allah elə qədim Misirin Ra Amon Allahıdır. Və Allah dünyanı yaratdı dedikdə də söhbət yaşadığımız fiziki dünyadan yox, göydə Atum Allahının bədənində yaradılmış ruhlar dünyasından gedir. Deməli, ən qədim mənbələrdə dünya dedikdə Misir fironu Amonun milyonlarla qurban və magiya ilə göydə yaratdığı ruhlar dünyası nəzərdə tutulurdu. Dünyanın yaranışı haqda təlimin qədim Misir variantına görə ilkin materiyanın sirlərini öyrənən Amon əvvəl Şu, sonra isə Tefnut Allahını yaradır. Onlar da öz növbəsində Nut göyünü və Qeb torpağını yaradırlar. Bundan sonra Şu qalxaraq yeri göydən ayırır. Qeb və Nut cütlüyü öz növbəsində Assiri, Isida, Set və Neftidanı yaradırlar. Beləliklə, ümumilikdə Atum adlanan Allah yaranır. Sonraki mənbələrdə Adəm adlanan bu kosmik atomun bədənində isə Qeb ruhlar dünyası yaradılır ki, digər mənbələrdə bu dünya Adəm adına uyğun olaraq Edem cənnəti adlandırılır. Bütövlükdə Atum adlanan adların hamısı vahid Allahın müxtəlif adları hesab olunurdu. Müsəlmanların Əsədullah, Sayədullah, Niftullah və s. adları qədim Misir tanrılarının İslamda da nə vaxtsa Allah kimi qəbul olunduğu deməkdir. Mənbələrdəki Usiri Allahı hərfi mənasına görə Ra günəşini bildirir ki, bu da Ra Amon və Atum Allahlarının ruhu mənasındadır. Buna görə də Usiri Allahının doğumu mətnlərdə bəşəriyyətin sahibinin, hökmdarının doğulması kimi qeyd olunur. Lakin yaranışından bir müddət sonra Usiri Allahını həsəd aparan qardaşı Set, yəni şeytan obrazı onu öldürür. Sufizmdə, yəni dünyanın ən qədim vahid dilində hər bir fikir bir neçə məna verir ki, Setin Usirini öldürməsinin də əsas mənası ilkin materiyanın onun daxilində qeyri-təbii yolla yaradılmış bu varlığa minilliklər sonra qalib gəlməsi, yəni onu öldürməsi mənasındadır. Deməli, Usiri Allahının ölümü, Atum Allahının ruhunun ölümü mənasındadır ki, bu da kosmosu əhatə edən atomun axirətdə, yəni yaranışından 5500 il sonra məhv olması deməkdir. Qədim Misir mənbələrində bu ölüm Usiri Allahının ölməsi və dirilməsi kimi qeyd olunur və sonraki mənbələrdə bu hadisə Adonis, Attis, Tammuz, İsa və s. Allahların ölüb dirilməsi kimi qalmışdır. İsa rəmzinin ruh mənasında olmasını nəzərə alsaq, razılaşarıq ki, Usirinin, yəni İssira rəmzinin ölüb dirilməsi elə İsa'nın ölüb dirilməsi mənasındadır. Qədim Misirdə Şu adlanan bu Allah göydəki qeyb dünyasını saxladığı üçün onun ölümü elə Atum Allahının ölümü deməkdir. Belə çıxır ki, ən qədim mənbələrdə axirət, dünyanın sonu dedikdə, Misir fironu Amonun göydə yaratdığı ruhlar dünyasının sonu başa düşülməlidir. İslamda Ra Amon Allaha Rəhman kimi, Atum isə Adəm formasında qalmışdır. Məşhur sufi Mühiddin İbn Ərəbi də Adəmi Allah kimi təsvir edir və xəlq edilmiş adlandırır. Sufilər dahisi Qəzaliyə görə isə
Allah mənasında olan bu nəhəng göy insanı elə Məhəmməd Peyğəmbərdir. Deməli, sufilər də Məhəmməd Peyğəmbəri Allah ruhu mənasında qəbul edirmişlər. Mən Batini Quran kitabında və məqalələrimdə qeyd etmişəm ki, sufizmdə Peyğəmbər mənasında olan nəbi rəmzi qədim Misir yazılarında Benu kimi qeyd olunan Firon ruhu rəmzi ilə eynidir. Benu mətnlərdə Fironun ruhu, ürəyi olan bağ quşu mənasındadır. Quranda da ruh obrazı quşa bənzədilir və bildirilir ki, hər bir insanın quşu onun boynunda bərkidilmişdir. Bədənin ölümündən sonra bağ ruhu göyə qalxaraq Benu qiyafəsi alır və bu rəmzdə nəbi rəmzi ilə eyni mənalıdır. Bu isə Məhəmməd Peyğəmbərin qədim Misirin Ra-Amun Allahının ruhu mənasında olması deməkdir. Hədislərdə Məhəmməd Peyğəmbərin iki dünyanın şahı adlandırılması, onun aşağı və yuxarı Misirin Fironu Amunun obrazında olmasına işarədir. Xristian mənbələrinin birinə görə Məhəmməd Peyğəmbər ölüm ayağında öz ardıcıllarını başına yığıb bildirmişdi ki, mənim üçün dəfn təşkil edin və mən dirilənə qədər yanımda olun. Hədislərdə də Peyğəmbər ənsarilərə məsləhət görür ki, onunla hovuz yanında görüşənə qədər dözsünlər. Belə çıxır ki, Məhəmməd Peyğəmbər adi insan yox, ən qədim mənbələrdə ölüb dirilən Allah kimi qeyd olunan sirli obrazdır. Qeyd etdiyimiz kimi, Firon Amun əvvəl Şu, sonra isə Tefnut Allahını yaradır ki, onlar da öz növbəsində Nut göyünü və Qeyb torpağını yaradırlar. Qeyb torpağı İslamda qeyb aləmi, Yahudi mənbələrində və Kitab-ı Qurqudda Olam qaba, qaba aləm kimi qeyd edilir. Nut göyü isə İslam mənbələrində Tina, Atina və s. kimi qeyd olunmuş, daha sonralar isə din rəmzinə çevrilmişdir ki, sufizmdə bu rəmzlər eynidir. Din rəmzi ilə eyni mənalı Ədn rəmzi Quranda cənnət adlandırılır və Nut göyündəki cənnət mənasında göstərilir. Dilimizdəki dünya rəmzi də din rəmzindən yaranmışdır. Mənbələrdə Ədn cənnəti Eden, Eden və s. kimi də yazılır. Edem isə elə Adəm rəmzi mənasında göy insanı deməkdir və ruhların göydəki bu cənnəti də məhz Adəmin bədənində, yəni Atum Allahının daxilində yaradılmışdır. Bütün bunlar o deməkdir ki, axirət, dünyanın sonu dedikdə, Misir Fironunun göydə yaratdığı ruhlar dünyasının sonu başa düşülməlidir. Mənbələrdə bu ölüm Adonis, Attis, Tammuz, İsa və s. Allahların ölüb dirilməsi kimi qalmışdır. Belə çıxır ki, göydə yaradılmış ruhlar dünyası məhv olduqdan sonra onun yerinə yeni dünya yaranacaqdır ki, bu da bu Allahların dirilməsi mənasındadır. Quranda yeni ruhlar dünyasının yaranması, torpaqların dəyişdirilməsi, əvəz olunması kimi göstərilir. Hədislərdə bu mənada bildirilir ki, axirətdə Allah göyləri bir barmağına, bütün torpağı digər barmağına, ağacları üçüncü barmağına, su və torpağı dördüncü, qalan yaratdıqlarını isə beşinci barmağına yerləşdirəcək. Qurana görə də axirətdə bütün torpaqlar Allahın əlində olacaq və göylər onun sağ əlində büküləcək. Quran açıq yazır ki, o gün ki biz göyü kitablar üçün dəftər girər lülə kimi bükəcəyik, ilk yaratdığımız varlıq kimi verdiyimiz sözə əməl edərək yenidən yaradacağıq. Həqiqətən biz bunları edəcəyik. Bu o deməkdir ki, axirətdə yeni Adəm yaranacaq və onun bədənində yeni cənnət peyda olacaq. Qurana görə bu zaman sur çalınacaq və yerin göyün bütün əhalisi Allahın rəhm etmək istədiyindən başqa hamı yıxılacaq. Sonra ikinci dəfə çalınacaq və insanlar qəbirdən görərək qalxacaqlar. Quranın bu ayəsinə görə cənnətdəki ruhlar dirilən Adəmin bədənindəki cənnətdə yenidən diriləcək və yeni dünyada həyatlarını davam etdirəcəklər. Bütün bunlar onu göstərir ki, bizim Allahın yaratdıqları haqda təsəvvürlərimiz yox səviyyəsindədir və dünyanın sonu ilə bağlı proses müasir elmə məlum olmayan təbiət qanunları vasitəsilə baş verəcəkdir. Məhz bu mənada Buxarinin hədislərinin birində Allah demişdir: Mən öz möminlərim üçün elə bir şey hazırlamışam ki, göz görməmiş, qulaq eşitməmiş və hətta insan ürəyinə belə gəlməmişdir. Mən hələ onu demirəm ki, kimsə bunu başa düşə bilər. Bu o deməkdir ki, axirətdə baş verəcək prosesləri müasir elm vasitəsilə izah etmək mümkün deyildir. Bu hadisələr göyləri əhatə edən ilkin materiyanın qanunlarına əsasən baş verəcək və normal insan məntiqi bunu dərk etmək iqtidarında olmayacaq. Belə çıxır ki, qədim mənbələrdə axirət dedikdə yaşadığımız fiziki dünyanın sonu yox, qədim Misir Fironu Amunun göydə yaratdığı birinci ruhlar dünyasının sonu başa düşülməlidir.
Mənbələrə görə bu ruhlar dünyasının yerində ikinci ruhlar dünyası yaranacaq ki, bu da ikinci Adəmin, yəni qədim Misirin atom Allahının yaranması deməkdir. İbn Ərəbi də kamil insan mənasında olan Adəmi dünya adlandırır və Allahın möhrü kimi təqdim edərək bildirir ki, kamil insan yaşadıqca dünya qorunacaq. Ərəbi varisi də Adəm adlandırır və qeyd edir ki, böyük Allah onunla öz xəlq etdiyini, möhür xəzinəni gözlədiyi kimi gözləyir. Ərəbiyə görə Adəm məhz möhür mənasında olan varis vasitəsilə diriləcək. Bu dirilmə ən qədim zamanlarda yaradılmış göy dünyasının əvvəlki vəziyyətini alması mənasındadır. Bu isə o deməkdir ki, zaman sanki geriyə dönəcək. Ən qədim zamanlarda olduğu kimi, yerdə yalnız Allahın yaratdığı qayda qanun işləyəcək və yeni qızıl əsr başlayacaq. Haqsızlıq, cinayət yox olacaq. İnsanlar Allahın qorxusundan yalnız onun qoyduğu qanunlarla yaşayacaqlar. Çünki Adəmin dirilməsi ilə eyni zamanda qədim Misirdə Maat adlandırılan haqq ədalət Allahı da yaranacaq. Qədim Misirdə Maat rəmzi həqiqət, qayda qanun, etik norma, Allahın təbiətdəki və cəmiyyətdəki təyini və sair mənasını verirdi. Belə ki, əgər insan ürəyində Maatla yaşamışdırsa, deməli günahsızdır, paçdır və o yenidən dirilib yar çöllərində xoşbəxt yaşayacaqdır. Hesab olunurdu ki, insanlar Maatın hesabına, Maatda və Maat üçün yaşayırlar. Qədim mətillərdə Maatın bərpa edilməsi, yalanın murdara çevrilməsi və ölkənin əvvəlki kimi olması mənasını verirdi. Ölkənin əvvəlki kimi olması isə Maatın böyük Allahların vaxtında göydən yerə enməsi və onlara yaxınlaşması, yerdə yaşayanlarla birləşməsi və s. kimi qeyd olunur. Sufizmdə Maat rəmzi atom rəmzi ilə eyni məna kəsb edir ki, bu da həqiqət qanunları mənasında olan ilkin materiyanın bu obrazlarda təzahür etməsi deməkdir. Günahsız və pak insanların Maatda və Maat üçün yaşamaları, Maatın bədəni cənnət mənasında olan atom Allahı ilə eyniliyinə işarədir. Maat rəmzi İslamda Maat, Miyat, Mada kimi qalmışdır və qayıdış mənasında gələcək həyat, məhkəmə günündən sonraki dövr deməkdir ki, bu da axirətdən sonraki dövrdə dağılmış birinci ruhlar dünyasının yerinə ikinci ruhlar dünyasının gəlməsi mənasındadır. Əl-Maad rəmzinin sinoniminin Əl-Axır, yəni axirət olması, Maatın axirətdə yenidən bərpa olunması deməkdir. Buradan belə nəticə çıxarmaq olar ki, Misirlilərin Maatı elə İslamın Maat rəmzidir və bu rəmzlər axirətdə baş verməli olan məhkəmə günü ilə əlaqədardır. Bütün bunlar o deməkdir ki, axirət prosesi göydə baş verəcək çox mürəkkəb bir prosesdir. Bu proses zamanı göyləri təşkil edən ilkin materiyada yaradılmış birinci göy insanı işıqda parçalanacaq. Onun yerinə isə göydə yeni Adəm yaranacaq ki, onun da bədəni əvvəlki kimi bütün varlıqları əhatə edəcək. Eyni zamanda bu göy insanının bədənində yeni ruhlar dünyası, yəni cənnət yaranacaq və iman gətirənlər qədimdə olduğu kimi burada ölümsüzlük qazanacaqlar. Bütün bunlar haqqında daha geniş məlumat müəllifi olduğum Batini Quran kitabında verilmişdir. Bu kitab qədim sirləri izah edən yeganə kitabdır. Əgər Quran kitabı İslam dininin məbədgahıdırsa, Batini Quran bu məbədgahın giriş qapısıdır. Yalnız bu qapıdan keçəndən sonra İslam aləmini dərk etmək mümkündür.